Salam, təhsil sahəsində baş verən yeniliklərlə sizi tanış edən təhsil gündəliyinə baxırsınız. Albaniyanın Tirana şəhərində keçirilən və ümumilikdə 18 ölkədən 100-dən çox şagirdin qatıldığı 33-cü Beynəlxalq Balkan Riyaziyyat Olimpiadasından Azərbaycan məktəbləri uğurla çıxış edərək medallarla qayıdıblar. Serbiya, Rumıniya, Makedoniya, Bolqarıstan, Türkiyə kimi Balkan ölkələrinin, həmçinin İtaliya, Fransa, İngiltərə, Qazaxıstan, Səudiyyə Ərəbistanının da iştirak etdiyi olimpiadada ölkəmizi təmsil edən Gəncə şəhəri 26 nömrəli fizika riyaziyyat təməllili liseyinin eksperimental pilot sinifinin şagirdi Anar Hüseynov gümüş və Bakı şəhəri akademik Zərfəliyev adına liseyin eksperimental pilot sinifinin şagirdi Məhəmməd Şirinov bürünc medal qazanıb. Təhsil Nazirliyinin təşkilatçılığı ilə ilk vətən tarixi seminarı baş tutub. Seminar Şuşa şəhər 1 nömrəli tam orta məktəbdə keçirilir. Seminarın məqsədi müasir Azərbaycanın tarixi gerçəkliklərinin və ölkənin taleyində mühüm rol oynayan proseslərin interaktiv müzakirəsini, gənc nəslin vətənpərvər ruhda tərbiyə olunması istiqamətində həyata keçirilən tədbirlərin davamlı xarakter daşımasını təmin etməkdir. Seminarda Azərbaycanın keçdiyi tarixi inkişaf yoluna nəzər salınıb, ölkəmizin məruz qaldığı hərbi müdaxilə və Ermənistanın işğalçılıq siyasəti barədə konkret faktlar sadalanıb. Vətən tarixi seminarı davamlı olaraq digər ümumtəhsil məktəblərində də keçiriləcək. Bakının ümumi və ali təhsil müəssisələrinin də fəal iştirak etdiyi kağız tullantılarının toplanmasına həsr olunan hər kağızı bir yarpağa dəyişək layihəsi çərçivəsində növbəti Yaşıl Dağ sosial aksiyası keçirilib. Bu layihə toplanılan kağız tullantılarının təkrar emal edilərək ağacların qorunmasına, təbiətin mühafizəsinə və ekoloji balansın saxlanmasına xidmət edir. IDEA İctimai Birliyinin təşəbbüsü, Təhsil Nazirliyi və Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin təşkilatı dəstəyi ilə təşkil olunan tədbirdə Agentliyin sədri İnam Kərimov bildirib ki, Yaşıldağ sosial aksiyası indiyədək Sumqayıt, Sabirabad və Bərdə şəhərlərində reallaşdırılıb. Təhsil Nazirinin müavini Firidun Qurbanov Bakı şəhərindəki ali və ümumtəhsil müəssisələrinin aksiyada fəal iştirak etdiyini, ətraf mühitin mühafizəsi yaşıllıqların qorunmasında bu layihənin vacibliyini diqqətə çatdırıb. Tədbirdə Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırov, IDEA İctimai Birliyinin baş koordinatoru Fərid Cəfərov və digərləri aksiyanın əhəmiyyətindən danışıblar. Bildirilib ki, aksiyanın keçirilməsində əsas məqsəd ekoloji maarifləndirməyə diqqət çəkmək, kağız israfını azaltmaq, təkrar emalı təşviq etmək yolu ilə ağacların qorunmasına, təbiətin mühafizəsinə və ekoloji balansın saxlanmasına nail olmaqdır. Qeyd olunub ki, təşkilat tərəfindən son 5 ildə 5 milyondan çox ağac əkilib. Elə keçən ay Ekoloji Nazirliyi və xüsusilə də mən qeyd etmək istəyərdim ki, Heydər Əliyev Fondu və İdeya İctimai Birliyi, onun prezidenti, hörmətli Leyla xanım Əliyevanın təşəbbüsü ilə keçən ay Respublikanın bütün rayonlarında, o cümlədən Bakı şəhərində ağac əkmə aksiyası başa çatdı və Təhsil Nazirliyi çox aktiv iştirak etdi bu aksiyada. Lazım olmayan kağızları yığıb, biz çox kağız yığdıq və ağacları işlətməmək üçün onları yığıb makulaturaya verdik. Sabah qruplarının tələbələri Heydər Əliyevin anadan olmasının 93-cü il dönümü ilə əlaqədar Şahdağ Milli Parkının ərazisində yerləşən Heydər zirvəsinə təşkil olunmuş kütləvi yürüşdə iştirak ediblər. Çətin keçidləri olan zirvəyə qalxmağa hazırlıq üçün yürüş iştirakçıları Qızıl Qaya massivinin ətəyində qurulmuş düşərgədə gecələdikdən sonra dəniz səviyyəsindən 3751 metr hündürlükdə yerləşən zirvəyə qalxaraq Heydər Əliyevin xatirəsini yad ediblər. Sonda yürüyüşdə iştirak etmiş tələbələr sertifikatla təltif olunublar. Multikulturalizm ilə çərçivəsində Mədəniyyət və Turizm Nazirliyi, Milli Elmlər Akademiyası, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin əməkdaşlığı ilə muzey həftəsinə start verilib. Təhsil Nazirinin müavini Firidun Qurbanov bildirib ki, proqramın məqsədi məktəbləri ölkənin böyük muzeylərinin kolleksiya fondunun elmi, mədəni, tarixi, ekoloji, davamlı inkişaf konsepsiyası və etnografik aspektləri ilə tanış etməkdir. Təhsil Naziri Respublika Ekoloji Tərbiyə və Təcrübəçilik, Respublika Gənc Turistlər və Diyarşünaslıq Mərkəzi ilə muzeylər və multikulturalizm proqramı çərçivəsində təşkil olunan məktəblər üçün muzey həftəsi mayın 12-dən 18-ədək Bakı şəhərində və regionlarda 25 muzey əhatə edəcək. Bakı şəhər 12 nömrəli ixtisaslaşdırılmış olimpiya ehtiyatları Uşaq Gənclər İdman Məktəbinin yetirməsi dünya birincisi olub. Türkiyənin İstanbul şəhərində 2002-2009-cu il təvəllüdlü idmançılar arasında karate üzrə uşaqların 1-ci dünya çempionatında 2003-cü il təvəllüdlü Hüseyn Məmmədli öz çəki dərəcəsində 15 idmançı arasında bütün rəqiblərini məğlub edərək dünya birincisi adına layiq görülüb.
Bakı şəhəri üzrə məktəblər arasında keçirilən mini futbol çempionatına yekun vurulub. 3 mərhələ üzrə keçirilən yarışların birinci mərhələsi rayon daxili qarşılaşmaları əhatə edib. Hər bir rayon üzrə məktəb komandaları olimpiya sistemi ilə keçirilən rayon daxili mərhələdə iştirak edib və birinci, ikinci yerlər tutan komandalar ikinci mərhələyə vəsiqə qazanıb. İkinci mərhələdə 12 rayon üzrə 24 komanda püşqatma yolu ilə 4 yarım qrupdan mübarizə aparıb. Hər yarım qrupdan birinci və ikinci yer tutan komandalar üçüncü mərhələyə vəsiqə qazanıb. ABA Arena'da keçirilən final oyunlarında üçüncü yer uğrunda 35 və 277 nömrəli ümumi təhsil məktəblərinin komandaları güclərini sınayıblar. Birinci və ikinci yer uğrunda isə 6 və 80 nömrəli ümumi təhsil məktəblərinin komandaları mübarizə aparıblar. Gərgin mübarizə şəraitində keçən oyunlarda birinci yeri 6 nömrəli, ikinci yeri 80 nömrəli, üçüncü yeri isə 35 nömrəli ümumi təhsil məktəblərinin komandaları tutub. Təhsil televiziyasının hazırladığı veriliş və filmləri siz Təhsil Nazirliyinin rəsmi Facebook, YouTube və Twitter səhifələrindən, həmçinin Təhsil Nazirliyinin rəsmi internet səhifəsindən izləyə bilərsiniz. Sağ olun.